Selam olsun Tehran'dan Kərəcə, Kərəcdən Qəzbinə. Selam olsun Qızıl Azərbaycan Zəncana, Söngürə, Bicara. Selam olsun Saviyə, Quma, Əraça, tarixə zinət bağışlayan Hünərçanı Həmədana. Selam olsun kimliyin qoruyub saxlayan o gözəl geyimli Türk Qaşqaya. Selam olsun Bocnurda, Quçana, bütün Xorasan Türklərinə. Selam olsun Məxtumqulunun şərəfli eli Türkmənlərə. Selam olsun həmasələr yaradan, elmidə sənətdə birinci olan Qoca Təbrizə. Selam olsun Mil, Muğan, Ərdəbil, Astara, Səhənd, Savalan illərinə. Selam olsun dodaqları susuzluqdan çatlayan Şor gölə, Urmu gölünə, gözəl bağ-bağçalı və gözəllikdən başı bəlalı Urmuya. Selam olsun istiqamət sembolu Sulduza, Qoşataya, Tətovlu, Cığatı ellərinə. Selam olsun soyuq bulaqdan ta tikanı düşman gözünə taxılan Tikan Təpəyə. Selam olsun Mərəndə, Zulfaya, Miyanıya, Səlmasa, Şanlıxoya. Selam olsun sazlı, sözlü, şair becərdən gözəl təbiətli Qaradağ mahalına, Əhərə, Kəleybərə, Bərziqana. Selam olsun o tay, bu tay Azərbaycana, Gəncəyə, Bakıya, daşı xain başına düşən Daşmakıya. Selam olsun Türk dünyasına. Selam olsun əziz gözəl xalqımıza. Selam deyirəm əziz seyircilərə, əziz tamaşaçılara. Dünyanın hər yerindən ki, elan bu verilişi izləyirlər, onlara isti-isti selamlarımızı çatdırırıq. Və arzumuz budur, dünyanın hər yerindəki yaşayırlar, xoş anlarla yaşasınlar. Başuca anlaşıq yaşasınlar və buradan öz sevgimizi və məhəbbətimizi bütün türklərə, Azərbaycanlılara, özəlliklə Güney Azərbaycanda yaşayan bütün soydaşlarımız, qardaşlarımız, bacılarımız, atalar, analarımız hamısına öz sevgimizi və məhəbbətimizi çatdırırıq. Çox sağ olun. Nə yaxşı ki varsınız və nə yaxşı ki bizi yenə də bu həftə evlərizə qonaq elədiniz. Allahdan sizə can sağlığı, uzun ömür və şərəfli bir yaşayış diləyirik. İnşallah ki, bu yayın isti günlərində, oruçluq ayında oruç tutan əziz güneyli vətəndaşlarımızın da orucunu Allah qəbul eləsin və bu isti günlərdə onlara daha artıq səbir versin. Nə yaxşı ki, varsınız, biz varıq. Bəli, əziz seyircilər. Həcər demişkən, nə yaxşı ki, varsınız. Bəli, əziz seyircilər, bugünkü verilişimizdə təbii ki, bütün o dostlardan ki, yenə gözəl-gözəl e-maillər göndəriblər bizə, bəziləri yaxşı şeirlər göndəriblər bizə. Təbii ki, verilişimizin vaxtı nə qədər imkan versə, o əzizlərin bəlkə neçə beyt şeirlərindən də qulluğunuzda olacağıq və bugün elə çalışacağıq sözlü və sazlı keçsin bu verilişimiz. Ona görə mən elə Həcərdən istərdim ki, bir şeirlə başlasın, mən də bir musiqi ilə əziz seyircilərin qulluğunda olaq verilişimizin davam edək inşallah. Verilişin davamında deyiləcək, amma ki, bugünkü verilişimiz biraz duyğusal keçəcək. Dostlardan Şəhriyardan şeir istəmişdilər. Əziz dostlar demişdilər, Şəhriyardan nədən şeir az oxuyursunuz? Bu şeir onlara və bütün bir-birini sevən insanlara gəlsin ki, bir-birlərindən ayrıdırlar. Bizi yandırır yaman ayrılıq, bu darıxdıran duman ayrılıq. Başa savurur saman ayrılıq, aman ayrılıq.
aman ayrılık. Bir gözün açar, bir gözün yumar, arazı serin gördükçe umar. Xəzəri dərin gördükcə cumar, qan dəryasına cuman ayrılıq, aman ayrılıq, aman ayrılıq. Arazım vursun baş daşdan daşa, göz yaşı gərək başlardan aşa, necə yad olsun qardaş qardaşa, nə din qanır, nə iman ayrılıq, aman ayrılıq. Aman ayrılık. Göylərin günün ayın gizlədir, ulduz axtırır, sayın gizlədir, oxunu atır, yayın gizlədir, qəddimi edib, kaman ayrılık. Aman ayrılık. Aman ayrılık. Ayrılık gələ, bir kərəm qıla. Ayrılık gələ, bir kərəm qıla, bir neçə gündə bizdən ayrıla. Qəm də bir biz tək suva savrıla. Hanı bir belə cuman ayrılıq. Aman ayrılıq. Aman ayrılıq. Dedim ayrılıq. Dedim ayrılık, qınama məni, səni görmüşəm, ellər düşməni. Yüz min kərədə sınasam səni, haman ayrılık, haman ayrılık. Aman ayrılık, aman ayrılık. Amansız gözün yuman ayrılık. Can cızlığından uman ayrılık, ne gemli yazar ruman ayrılık, dillere salan duman ayrılık, aman ayrılık, aman ayrılık. Sen unutsan da Süleyman beni, unutmayacak Şehriyar seni. Yaz gələr, bülbül qapsar çəməni, İndilik sevsin zaman ayrılıq. Aman ayrılıq, aman ayrılıq. Bizi yandırır, yaman ayrılıq. Bu darıxdıran duman ayrılıq. Sağ olun, çox sağ olun. Ustad Şəhriyərə də rəhmət eləsin, ruhun şad eləsin. Bəli, bir mahnı ilə adım həyəcandır. Və mən bu mahnını yeri var oxumadan öncə bu mahnının sözlərini yazan əziz dostum, qardaşım və dəyərli bizim şairimiz Səid Muğanlı bəydən də təşəkkür edirəm ki, bu gözəl bir şeir yazıblar. Adım həyəcandır, adım Azərbaycandır. Əlbəttə, bu şeir bilirsiniz ki, çox bir uzun şeirdir. Mən onun o bəzi yerlərin çıxaldıb bir mahnı əndazəsində bir qolu çıxaldıb mahnılaşdırmışıq. Yenə təşəkkür edirəm Səid bəydən. Adım həyəcandır, Azərbaycandır. Adım candır, adım həyəcandır.
adım, adım sallada yandırılan saz çalağında, adım Tebriz'in demir aşığının paslı dudağında, adım heyecandı Azerbaycan. Adım candır, adım heyecandır. Ben çüdemenem, beyren çüdemenem, kanlı bayraklı baben çüdemenem, beben çüdemenem, beyren çüdemenem. Kanlı bayraklı baben çitemenem. Dedem Gorgud'un kopuzlu dili, adım Tumrusu. Kanlı adım heyecandı, Azerbaycandı. Adım candı, adım heyecandı. At üstte yaşayan Atilla'yan, at üstte yaşayan Atilla'yan, dövüşte kara kaşka boz at kıratlıyan, dünyanı kebilen bir okam, dünyanı şebilen bir oham yanı oktayam, deli kürem arazam, arazam yanı garabalgam. Adım heyecandı, Azerbaycandı. Adım candır, adım heyecandır.
Tanrı'yam, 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 Yaradan benim, yaramış benim, yaramış benim. Güneş Resulü'yam, ay Mavi'yam, aynayam, ay Suda'yam, yüzüm Dede Korkut'tu. Bozkurt. Adım heyecandı, Azerbaycandı, adım candı, adım heyecandı. Of ah ey kardeş, san verdikime göylerin, boğazında kalan bal bellesiyem. Ne atabilirler, ne utabilirler. Mən Tanrını kaşlarımda görətmiş göymətidem. Bir kərpiç ara, min döyüşü əkən ərkəm. Büs bütün tarixəm, büs bütün türkəm. Türkəm mən, türkəm mən, türküm mənəm. Özbəkəm baş qurdam. Kırkızam, Anadolu'yam, Bozkurt'am. Yanvar'ın 20'siyem, Azer'in 21'i, Behmen'in 29'u. Yani garip bir kuzu. Adım heyecandır, adım Azerbaycan'dır. Ne demek Azerbaycan? Azerbaycan, yani anacandır. Can can diyenlere canım candır, adım heyecandır. Eşk olsun size, sağlığınıza. İnşallah hemişe Azerbaycan adıyla ve hemişe heyecanlı. Ben diyelim ki, Ezer, Azerbaycan halkı heyecanla doğulur, heyecanla yaşayır. Ölende de bile heyecandan ölür. İnşallah ki bu heyecanı, bu coşkunu hiç zaman Allah Azerbaycanlılardan almasın. Özellikle Yanar Bey, ben kısa bir şiiri buradan ithaf edirəm Latif Bey Həsəniyə ve onun ailesine. Yastı yastı yapalaklar yarıdı, girde girde topalaklar yarıdı, yarımadın hiç neden? Yarımadın, ne yaxşı. Çömçə tutan əlləri yalamadın, ne yaxşı. Yarımadın, ne yaxşı. Çömçə tutan əlləri yalamadın, ne yaxşı. Ne güzel şiirdi. Siz de bildiğiniz kimi milletimiz de çok güzel bilir. Çünkü öz evladın bir millet çətinliyə düşəndə elbette ki, xüsusən Azerbaycanlı kimin bir millet ki mübarizədədir, heç zaman öz evlatların onun uğrunda çalışan ve onun uğrunda çətinliyə düşən, canından bilə vaz keçən insanları təbii ki unutmayıb, unutmayacaq ve her zaman dalında duracaq. 52-ci gün aclıq aksiyasından keçir. Cismi durumu çok çetin bir durumda, çok sıkıntıda, özü ve ailesi. Azerbaycan'ın bir kahraman evladı ki, ölümü belə göze alıbdı. Tabii ki, belənçi bir evladların olmağından her zaman düşmanlar korkuya düşecek.
İnşallah ki gün o gün olsun ki bu əzizimizin də istəkləri yerinə otursun və bizi bu qədər onun canını qayğısından ki inşallah ailəsi bunu düşünür və inanır ki onlar qədər də biz də bu sıxıntıdayıq, bu çətinlikdəyik və biz də onun əhvalına duyğulanırıq və inşallah ki dediyim kimi gün o gün olsun ki istəkləri yerin alsın və bu aclıq aksiyasından ki çox çətin bir durumdadır da artıq o sağlıq dönəminin tam mərzinə yetişibdir. İnşallah ki o günlər də soğuşsun. Buradan da ailəsinə səbir istəyib Allahdan və güc diləyirik. Bəli, əslində elə bizim bütün xalqımızın o qayğısını çəkənlər ki bu gün dustaqlardadırlar və o istəklərinə çatmaq üçün bu gün Lətif bəyin o istəklərinə çatmaq üçün əslində bunun istəyi daha böyük bir istəkdir. Daha böyük bir istəkdir. Böyük deyəndə bu mənada yox ki yox çox böyük olsa alınmaz. Yox, millətinin o təbii haqqı istəyidir. Və ona görə bugün bu evlatlar, bu qardaşlar, bu dostlar bugün dustaqlardadırlar və bəli bugün təbii ki dustaqda olan o haqların istəyir ki nəsə nələr mənim, hətta burada dustaqda qalıramsa nələr mənim haqqımdır burada, nə vəziyyətdə qalmalıyam, bunlara bir etiraz üçün olsa da o istəklərinə yetişsə də arzumuz budur. Xalqımız da böyük istəyinə çatsın. Niyə ki, bunlar elə xalqımızın o istəyinə görə bugün dustaqdadılar və nə gözəl olar ki, bir xalq olaraq həmişə evladlarımızın yanında olaq, onların arxasında olaq, onların həmişə səsinə səs verək. Necə ki, ola bilərdi, bax, bugün hər birimiz öz kəndi beqoğlu yaşayışımızdayıq. Yeyirik, içirik, gəzirik, dolanırıq, evladlarımızın başının üstündəyik. Amma bir insanlar vardır ki, bugün dustaqda bunların hamısından məhrumdurlar. Və istəkləri sənlə mənim, bütün xalqımızın istəklərinə görədir. Əslində məhrum deyillər, vaz keçiblər. Özləri vaz keçiblər, istəyərək vaz keçiblər, Yanar bəy. Yəni, bu xalqın evladları... Və nə gözəldir, Yanar bəy. Baxız, bizim dostsaqda olan qəhrəman dostlarımız o qədər haqlarına vaqifdilər, o qədər haqların bilirlər. Heç zaman bu haqdan vaz keçmir. Belə dostsaqda olanda o haqqını istəyir. Dostsaqdayamsa əgər, dostsaqda mənim haqqım budur. Bu millət artıq dayandırılmaz bir halə gəlir. Yəni, dostaqda belə o mübarizəni çox güclü, çox gözəl qabağa apara bilirlər. İnşallah ki, gün o gün olsun ki, biz keçmişdə də bunu demişik ki, bilgi ilə birlik olar, bilgi ilə də mübarizə olar, bilgi ilə də qabağa getmək olar. Hər bir şey bilgi iləndir. Necə ki, bu dostlarımız bugün dostaqda belə öz haqlarına o qədər bilgiləri var ki, mənim haqqım budursa dostaqda verməlisən. İnşallah onların hamısını Allahdan can sağlığı diləyirik və mənəvi onların dalında durmaq bizim hər tək-təkimizin boynunun borcudur. Elədir, hamısına biz deyilə bəli, gözəl sözdür, can sağlığı arzulayırıq. Elə bunlara güc verən də təhcə bax, bizlərin, sizlərin, xalqımızın səsidir. Elə mənəvi bir qorlu yardım. Elə bu ki, biz başa düşürük, bilirik siz nədən ötürü oradasız və nə gözəl olar ki, bunların daha bu vəziyyətin, bu etirazların dünyanın qulağına da çatdıra bilsək, nə gözəl və təbii ki, bunlar daha güc alacaqlar millətin bu səsindən və orada bütün çətinlərə, baxın çətinlikləri, nə qədən çətinlik olsa da onları şu canlı ilə çəkib və daha gücləşəcəklər. Ona görə elə yeri gəldi dustaqdan, o dustaqda olan dostlarımızdan. Mən istərdim bir mahnı da bütün dustaqda olan qardaşlarımıza.
bütün üstadı olan kardeşlerimize eşlik olsun deyirəm. Sağ olsunlar. Arzum budur ki, bir gün o azadlığa çıxalar. Azadlıq bu mənadakı o bağımsızlıq azadlığa da. Tam halda istedikleri, istediklerimiz yerine sata. Eşk olsun deyirəm yine. Elə olsun belə Lətif bəydən, eşk olsun Səid bəy, Mətunpurdan belə. Bütün dustağda olan və dustağı çəkən dustlarımıza, bugünkü dustağdan çıxıblar. Və bütün desək, bütün Azərbaycan o qayğısını çəkən igidlərə və qızlara gəlsin. Zəncir, nə ölüm, nə də ki məhbəs Məni öz yolumdan döndərə bilməz Nə zəncir, nə ölüm, nə də ki məhbəs Məni öz yolumdan döndərə bilməz Təmkillə hərlənən gir kürəsiyəm Təmkillə hərlənən gir kürəsiyəm Təmkillə hərlənən yer kürəsiyəm Təmkillə hərlənən yer kürəsiyəm Mənim azaltlıqım, mənim gücümdür Mənim azaltlıqım, qan soranların Cındır basqasını yırtmaq üçündür Mənim azaltlıqım, mənim gücümdür Mənim azaltlıqım, qan soranların Cındır basqasını yırtmaq üçündür İstəsə balamı verərəm ona Üzərəm lalamı verərəm ona Ağzımın dadını, gözümün adını Çayımı, selimi verərəm ona Verməm göylər boyu azadlıqımı Verməm göylər boyu azadlıqımı Özgürlüğe kavuşmak, özgürlüğümüz olmak Özgürlüğe kavuşmak, özgürlüğümüz olmak Azatlığa kavuşmak, azatlığımız olmak Özgürlüğe kavuşmak, özgürlüğümüz olmak Azatlığa kavuşmak, azatlığımız olmak Azatlığa kavuşmak, Azerbaycan olmak Sağ olasınız, eşk olsun sizə, eşk olsun azadlığa. Və bu gözəl sözlər rəhmətlik Xəlil Rıza Ulutürkülənidi, bəli. Yanar bəy, biz biraz verilişi bir vəxt başladığımıza görə, çox zamanımız olmadığına görə, məncə keçək verilişimizin... Bəli, əziz seyircilər. Əsl qəziyyəsinə. Əziz seyircilər, əziz tamaşaçılar... Biz bir
Bunlar bir 7 ay, belki ondan da bir az çox. Hər həftə bugünkü günlər sizin qulluğunuzda olmuşuq və bu dəqiqə bu saatda sizin qulluğunuzdayıq və çox şadıq bu andan. Təbii ki, hər başlanışın bir sonu vardı, amma bu son elə beləncə bir son deyil. Bu gəl danışaq verilişin bu həftə, yəni bugünkü gün son proqramımızdır. Təbii ki, bundan sonra çalışacaq bir başqa bir proqramla, başqa bir verilişlə siz əziz seyircilərin yenə qulluğunda olaq. Təbii ki, arada bir zaman da lazım olacaq ki, özümüzü daha hazırlayaq başqa bir proqrama. Bəli, bugün bu verilişin son demək olar çıxışıdır bu canlı yayının. Biz çox belə mən deyim, mən özüm ki, çox özləyəcəyəm sizləri. Yəni, belə ki, deyim, özləyəcəyəm ki, mən hər həftə, seşənbə günləri, ki, gəlirik bu dəqiqə, bu saat burada oluruq, mənə belə gəlir ki, mən hər həftə gedirəm günəyə, qayıdıram. Nəsə, hər nə olandan sonra düz deyilə, burada bir vətəndir. Nəsə adam o istədiyi adamları, gördüyü, oturduğu, durduğu insanları, bəlkə o ayağı bastığı o küçələr, xiyavanlar, dolandığı şəhərlər, onları xatırlayır. Amma bugünkü gündə mən gedirəm onların hamısını dolanıb bir də qeydirəm. Yəni o darıxmamdan çox azalır. Belə deyim sənə. Ona görə çox minnətdarıq sizdən ki, indiyə kimi qəbul eləmişsiniz bizi. Evlərinizdə qonaq eləmişsiniz, vaxt qoymuşsunuz, oturmuşuq, söhbət eləmişik, danışmışıq, zəng açıbsınız, e-mail vuribsınız, istəklərinizi, nəzərlərinizi deyibsiniz. Çox minnətdarıq sizdən, çox-çox minnətdarıq sizdən və çox sevinərəm ki, elə burdan bu yana da düzdür bu verilişin sonu olsa da bu axşam, amma bizim o e-mailimiz həmişə açıqdır. yanar.gunaz@gmail.com açıqdır. Çox sevinərik ki, elə e-mail tərəqi ilə bizim bundan sonra verilişi hazırlamağımızda nəsə pişnahatlar olsa ki, məsələn, daha nələr lazımdır, nə işləri görmək olar. Düzdür, biz demirik elə, siz nə desəz, biz eləyə biləcək, onu yerinə çatdıraq. Çünki hər işə təbii ki, bir təxəssüslər lazımdır. Bizimki də təqribən elə belənçi bir verilişlərdir, sazlı, sözlü, millətimizin o içindən çıxan səsi daha eləyə bilək çatdıraq. Bəli, bu haqda obsi veriliş üçün, nə gözəl olar əslən bu veriliş üçün, ya Günaz TV-nin başqa, demək olar, o geçənlərdə mənə bir para e-maillər gəlmişdi, ki, məsələn, bir para pişnahatlar eləmişlər, özəlliklə Günaz TV-dəki, məsələn, filan verilişlərin, filan bərnamələrin belə də yeri az görsənir, olsa yaxşıdır. Nə gözəl, bax, bu sözlər adamı sevindirir, adamı gücləndirir. Buna görə ki, bəli, Günaz TV-nin, bax, özəl saytı var, səhvəsi var, orada yazın, məsələn, nələr istəyirsiniz, hansı verilişləri daha yaxşıdır, lazımdır, nəzərləzi deyil. Təbii ki, bu elə bütün Günaz TV-nin çalışanlarına güc verir, ümid verir. Dediyim təşkil elə biz də çalışacaq buradan və yenə qulluğuzda olaq və o pişnahatlarınıza da artıq, belə deyim ki, niyazımız vardır. Əziz dostlar, bu 7 ayda biz bir artist olaraq, bir herfeyi aparıcı olaraq sizin qarşınıza çıxmadıq. Biz sizin sizdən çıxıb, sizin üçün burada olduq. Çalışdıq ki, sizin ürəkdən çıxan sözlərinizə tərcüman olaq. Çalışdıq ki, Güney Azərbaycanın gündəminə biz də öz həddimizdə, öz bilgimiz əndazəsində toxunaq. Bilirik siz də bizi özləyəcəksiniz. Bilirsiniz niyə? Çünki biz sizi özləyirik. Hər zaman özləyirik. Və inanırıq ki, siz də bizi özləyəcəksiniz.
Çünkü ürəklere giden yol bir yoldur. O məhəbbət yoludur. Sizin məhəbbətiniz bize her zaman olub. Mənəvi dəstəyiniz bize her zaman olub. Ve bundan sonra da olacak. Çünkü biz sizin evladınızıq. İnşallah ki bizim kusurlarımızı bağışlayacaksınız. Çünkü dediğim kimi biz bir artist kimi, bir aparıcı kimi, herfeyi bir aparıcı kimi sizin karşınıza çıkmadık. Yəqin ki kusurlarımız olub ve bundan sonra da olacak. Bu kusurları bize diyen dostlarımızın ellerinden öpüp ve o verdiği önerileri gözlerimiz üstüne tutacağız. İnşallah ki bu neçə həftədə, neçə ayda ki sizin qulluğunuzda olduq, bizim için bir təcrübə olarak başka verilişlerde daha güçlü, daha siz isteyen kimin sizin karşınıza çıxaq. Mən öz adıma bu sözü deyirəm. İnanıram ki, əgərsə istəyirik hərəkət kütləviləşə, bütün millətimiz bizimlə bir səslə ola, onların dilində danışmalıyıq. Nə gözəl telefonlarınız olurdu, nə səmimi telefonlarınız olurdu. İnanınız ki, başqa verilişlərə, başqa televizyonlara baxanda biz, mən özüm şəxsən fəxr eləyirdim. Nə qədər bu insanlar bizi özlərindən bilirlər, nə qədər bizlə rahatdılar və biz də bunu istəyirdik. Bu 7 ayda biz gəldik, siz də gəldiniz. Bərabər danışdıq. Bu danışıq heç zaman kəsilməyəcək. Bəli, elə Həcər demişkən, bir canlı yayındı və nə gözəl ki, elə canlı yayındı. Niyə ki, canlı yayında adam, dediyim təkin, adam elə özünü seyirci ilə bir yerdə hiss eləyir. Mən necə deyim, var, hə, o cür görsənir. Yani belə deyim da, əlan, bəli, hər oradan sonra burada bir istudiyodayam, mən sizlərlə danışıram. Bəlkə qarşımda tamaşaçı yox, bəli, neçə dənə kamera, səs sistemləri, belə bir şeylər var, onlara üzüm, onlara danışıram. Amma bu sadəcə üzdə görünən bir şeydir. Hiss elə bir evizdə oturub qonağıq sizə. Bu hissi biz yaşayırıq burada. Bəli, bu arada olubdur ki, necə deyirlər, canlı yayının özünə görə bir çətinlikləri olur. Deyək, görsən, hərdən veriliş gec başlanır, ya deyilən səsdə bir problemlər olur, telefonlarda min dənə belə bir cəryanlar qabağa gəlir. Ya, məsələn, ola bilir ki, Həcər bayaq qəşək bir söz dedi, o artistlik dedin, bəli, ola, burada o çalışmadıq, o nədə deyirlər, o artistliyimizi qoruyaq ki, məsələn, bəli, televizyon dürbün qabağıdır, burada mən, məsələn, mən belə oturmalıyam, ya, məsələn, çox oyanmayana baxmamalıyam, çalışdıq, rahat olaq, çalışdıq, elə odur ki, siz evinizdə rahatsız, biz də burada rahat olaq, daha artıq o istədiq, o bəlkə belə düşündük, belə səmimiyyətimiz daha yaxşı ola bilər. Ona görə bəli ola bilər ki, məsələn, bəli, mən, məsələn, bir şey düşür, əlib götürürsən, çox rahat. Yəni, eyvayda da düşdü bunu, əlan dürbün qabadı, bu olmamazlığı yaxşıdır. Belə bir şeylərə çox fikir vermədik. Dedik, elə bax, rahat olaq, dediyim təkin. Necə ki, elə hər kəs öz evində rahatdır. Biz də istədik, elə sizlə birlikdə rahat olaq. Bu arada bir kusurlar, dedinən, Əcər demişkən, bizim o televizyonçuluq çox sabiqəmiz olunub, deyilə nə təcrübə qazanmışıq. Təşəkkür edirəm Günaz TV-nin müdiriyyəti Sayın Əhməd Obaldan ki, beləncə bir imkanatı Azərbaycan xalqının, belə deyim, mən yolunda, qolu, ixtiyarında qoyubdur ki, gəlirik, danışırıq, istədiklərimizi deyirik. Xalqımız zəhvür sözün deyir. Təcrübə nəyə ki qazanmışıq elə buradadır. Çalışacaq buradan bir yana eləyə bilək daha güclü. Daha güclü deyəndə ən azı bundan yaxşı siz əzizlərin qulluğunda olar inşallah. Bir cümlə də deyim. Bu yayğın bir sözdür dünya verilişlərində. Deyirlər canlı yayın saatlı bomba kimindir. Hər an aparıcısının əlində partlaya bilər. Yəni hər an bir
İttifaqı canlı yayında düşə bilər. Hər halda biz ki darıxırıq, indidən darıxırıq. İnşallah tezliyəcə bu qısa zaman soğuşa və biz bir daha gəlib sizin qulluğunuzda olaq inşallah. İnşallah, inşallah. Dostlardan bəzisi bizə şeirlər göndərmişdilər. Əgərsə bizim verilişin zamanı icazə verməyibdir ki, biz onları burada oxuyaq. Siz əziz dostlar da eşidəsiniz və o dostlarımız da bilələr ki, biz onların şeirlərin, sözlərin oxuyuruq. Niyə ki, onlar üçün buradayıq. Mən iki dənə onlardan seçmişəm. Yönər bəy, müxtəlif zamanlarda verilişdə, elə bu verilişdə inşallah gedəcək o şeirlər. Amma əslində bir özət istəyirəm baxaq ki, bu 7 ayda nəyə çalışdıq biz? Nə iş görməyə çalışdıq? Yanar bəy demişkən biz başda Əhməd Uvalı bəy olmaqla çox təşəkkür edirik ki, bizə bu şəraiti yaratdı və inanıram ki, bunu biz seyircilərimizə də yetirə bildik bu hissi ki, tam bağımsız bir veriliş istədiq aparaq. Yəni, bir çox sözlərə rağmən ki, deyilir, bu şərait bizə yarandı ki, istədiklərimizi deyək. Çalışdıq ki, Azərbaycanın, Güney Azərbaycanın gündəm məsələlərinə toxunaq, dediyim kimi, öz əndazəmizdə. Çalışdıq ki, birliyə doğru çağrışımız olsun. Çalışdıq ki, kimsəyə yuxarıdan baxmayaq. Çalışdıq ki, bütün Azərbaycan yolunda çalışan və əmək verən və sıxıntı çəkən, dostluğa düşən dostlarımıza bir gözlə baxaq. Çünki onlar bir ananın evladıdırlar. Heç bir ana evladının birin başqasından üstün ya başqasından aşağı tutmaz. Bu evladlar Azərbaycanın evladlarıydı. Bunların hər tək-təkləri Azərbaycan üçün o qədər önəmlidirlər, o qədər əmək veriblər ki, bizim üçün hamısı bərabər bir halda ehtiram caygahları var. Çalışdıq ki, sizin ehsas dilinizə tərcüman olaq. Çalışdıq ki, siz bəyənən şeirlərdən və şairlərdən faydalanaq. Çalışdıq ki, qonaqlarımız sizin ürəklərinizə xətab eləsin. Sizin ruh halınızı tərcüman olsun. Hər halda bu çabalama özümüzü sizə daha yaxın görmək üçün idi. Daha vəzifəmizi yerinə gətirmək üçün idi. Daha sizin qulluğunuzda bu qulluq eləməyə iftixar eləmək üçün idi. Yanar çox sağ ol. Çox sağ ol. Bəli, burada mən yeri var. Təşəkkür eləyəm. Bu verilişdə bütün əməyi keçənlərdən. Yəni, demişkən ilə başda Sayın Əhməd bəy ki, bu imkanatı yaratdı. Biz öz növbəmizdə gələk beləncə bir veriliş ilə siz əziz seyircilərin qulluğunda olaq və burada daha artıq əməyi keçənlər özəlliklə mənim əziz sevdiyim qardaşım Rauf bəy bugün Şikagodan bilirik nə zəhmətlər çəkirlər canlı yayını orada bir operator kimi çalışırlar bir səhvi qabağa gəlməsin bir kəsinti olmasın yəqin ki bəli bilirəm ki, orada nə çətinliklər ki, çoxlu vaxtlar olur ki, burada Günazın nəsə güneydə o proqramlar ki, gedir günüz vaxtı, yəqin ki, orada gecədir, bunlar öz yuxularından, o istirahat saatlarından keçiblər və zəhmət çəkirlər ki, bir proqram hazırlasınlar əziz soydaşlarımız üçün və bu stüdyoda olan bütün əziz dostlarımdan
ki, zəhmət çəkiblər, indiyə kimi bizim zəhmətimizi çəkiblərdir, kamerasından, səs sistemindən, buraları dekorun zadın tənzim eləməkdə hamısının əməyə keçibdir, hamısından təşəkkür edirəm burada, hamısının əl qolu ağrımasın. Da vallahi cər, mən bilmirəm nə deyəm. Biz əslində, əgərsə bu təşəkkürü bu şəkildə eləyirik, çünki Bakı istudiyosu ilə əslində vidalaşmaq deyik, başqa bir yerdə, başqa bir istudiyoda çalışacaq inşallah. Bakı istudiyosunda başda Araz bəy olmaqla çox imkanat bizim ixtiyarımızda qərar verdi və inşallah ki, biz bu verilən imkanlara layiq ola bilmişik. Çox zəhmətlər çəkdi. Bir çox dostlar var idilər ki, inanılmaz şəkildə bizə arxa durdular. Burada Ramin Toratandan çox təşəkkür edirik. Belə çox səmimi deyirik. O təzə gələn günlərimizdə biz uşaqları Raminə tapşırmaqda bilirik nə qədər sıxıntı çəkdi. Raminlə çox təşəkkür edirik. Bütün dostlardan bütün dostlardan, edirik. Bütün dostlardan, bəlkə ad aparsaq çoxa çəkər. Yanar bəy dediyi kimi çox gözəl, çox əxlaqlı, çox cana yaxın kameramanlarımız, səs sistemlərimizi idarə edənlər. Burada hər kəs o qədər sıcaq bizlə davrandı ki, inanınız ki, bugün bu vidalaşmaq bizim üçün hər tərəfdən çətin olacaq. Həm sizdən ayrılmaq, həm bu dostlardan uzaqlaşmaq neçə ay bizə çox çətin əslində olacaq. Əslində uzaqlaşmırıq. Biz yeni bir proqramla yenə əziz seyircilərin inşallah qulluğunda olacaq. Hər halda bu iki ay istirahat bizim üçün bu dostlardan uzaqlaşmaq biraz oldu. Çətin olacaq. Biz çalışacaq ki, bir işlər eləyə bilək, hazırlayaq. Hər halda, əziz seyircilər, mən əziz dostum Rauf bəydən istərdim ki, bu dəqiqədən şərait düzdürsə telefonlarımızı da açıq qoysunlar. Nəsə bir dənə əziz seyircilərimizin telefonları olar, canla başla qulaq asaq, sözləri olsa eşidək, nəzərləri olsa eşidək, pişinahatları olsa eşidək və başqa seyircilərimizlə də paylaşaq olar inşallah. O telefonlarımız, bəli, telefon gəlincə, Əcər xanım, nəyək bir şeir ilə varsan, ya bir mahnı ilə gedək? Əslində... Gəl bir şeir ilə qoy, mənim də bir boğazım yumuşalsın. Gəl qadın alım, gəl. Buradan Əli bəy, Cəvad burada çox səlamlar olsun. Gözəl şeirlərindən biz verilişlərimizdə faydalandıq. Bugün bir-iki dənə şeir yenə də Əli bəy Cavad buradan oxuyacaq. Köçəri quşlar şeiri. Köçəri quşlar, mən sizdən də köçəriyəm. Həyatımı öz çiynimdə daşıyıram. Köçəri quşlar, mən sizdən də köçəriyəm. Həyatımı öz çiynimdə daşıyıram. Yurtsuz, yuvasız, yorğun, arğın yaşayıram. Üzülürəm günü gündən. Üzülürəm günü gündən, bircə sümük, bir dəriyəm. Qorxuram. Yollarda əriyəm. Köçəri quşlar, mən sizdən də köçəriyəm. Həyatımı öz çiynimdə daşıyıram. Yurtsuz, yuvasız, yorğun arğın, mən sizdən də köçəriyəm. Və təşəkkür edirik o dostumuzdan ki, bu şeiri istəmişdi və biz də
ne mutlu bize ki tapıp o şiiri oxuyabildik. Atansa gaydı geleceğim ben. Bir daha danışıp güleceğim ben. Gözünün yaşını sileceğim ben. Gözlerim doluptu dindirmemeli. Miskinli sözlerle yandırmamalı. Gururum ısınmayıp sındırmamalı. Uzakta olsam da yanındayım ben. Fikrinde, ruhunda, canındayım ben. Lap senin gelbinde, kanındayım ben. Özünü ele al, gelbin sızma. Lap senin gelbinde, kanındayım ben. Sevgilim darıkma,
gülüm darıxma. Lap senin gelbinde, donunda yok ben. Sevgilim darıxma, gülüm darıxma. Lap senin gelbinde, donunda yok ben. Sevgilim darıxma, gülüm darıxma, gülüm darıxma, gülüm darıxma, gülüm darıxma, gülüm darıxma, gülüm darıxma. Gülüm darıxma. Sağ olun İza. Yaşayın Ömer Bey. Çok sağ olun. Kendinize yaşayasız sağlık. Sizi yaşayasız. Çok sağ olun. İnşallah birazdan telefonlarımız olacak. Değilsiz telefonlarımız gelmeden dostlardan ki şiir gelipti. Hetmen. Onların şiirlerinden. Eğerse bu şiirleri okumakta bir sehvi olursa bizi bağışlarsınız. Bazen yazıda sehv olur, bazen bizim anlayışımızda sehv olur ki o kelime ne şeraitde işlenibdi. Elşen Araz adıyla bir şiir gelip bize. Şiir uzun olduğuna göre eyni halde çok da güzel idi. Ama biz bir kısmetin gölümüzü istedik ki sizinle paylaşaq. Sən məni farsı dilinə nə qədər xar etsən, elə ki, kəndivi dünyanı gülüm, kəndivə dünyanı gülüm, dar etsən. Məndəki arxa yıxılmaz, ələyaq çalma gülüm. Nə qədər zor verəsən, halivi bimar etsən. Sən xoş ol, kuruşuvun yazdığı bir parça daşa. Gözdə xoşluğundan oğul parça daşı çırpma başa. Sənə bəsdir verələr bir gecəlik bir nataşa. Onda kuruş kimi öz xahərivi yar edəsən. Bu gedişdə gözəlim İranı biar edəsən. Təşəkkür edirik Elşən Araz dostumuzdan ki lütfeleyip bu güzel şiirin bize yollayıp dediğim gibi şiirin arkası var. Çok da güzel bir şiirdi. Özellikle hanım bir telefonu alalım. Bir telefonumuz var. Alo buyurun. Alo. Alo. Selam, iyi olmayasın Ziyan abi. Çok sağ olun, yaşayasın, sağ olasın. Sesim var Erzim, buyur. Ya abi, ben teşekkür ederim sizden. Çok çok teşekkür ederim. Siz Azerbaycan yolunda çalışırsınız. Ben neden yapmışım bu şeyden? Yoldaşlarımız da size selam ettiler. Ağabeyimiz çok var. Sağ olun, yaşayasın. Ağabeyimiz gidip sizden sehlerdik değiller, yasa sehlerli edirler. Allah köməyiniz olsun. Çok sağ olun. Qalmış ses kimi. Yox. Həqiqətən də 10 nəfərdə biz dinlərinizdə qalır işləyir. Bənlərin də bir qolu. Bənlərin də nəzici elə. İndi bu daha olsa da 10-15 min nəfər küy var idi. Bir də hamısı soğum o gündən. Yəni məcbur da işdən ötüyəllə bu yanına. Nə baş uzadır? Mən əvvəlki... Allah köməyiniz olsun. Bunu deyə bilirəm ki... Üçün öyü yıkılıp bağda bilmiyorum. Allah özünü izah etsin. Siz de sağ olun. Bir de sesinizi eşitleyip ruhiye tapıyor. Çok sağ ol. Çok sağ ol kardeşim. Çok sağ ol zengelediğinize göre. Ama o sonuncu sözü ve ben aziz kardeşim. Katılmıram. Eğerse bugün tüm dünyada bir evi ayağı üstedi elə Türk'ün sayesindedir. Çok sağ ol. Nöbet telefonu alaq. Selamünaleyküm. Buyurun. Alo buyurun. Alo.
Bəli, elə bir kəsildi bizim bu telefonumuz. Bəli, yenə telefon olsa qəbul eləyəcəyik. Gözəl qardaşım, evləri ayaq üstə saxlayan insanlardır. Bugünsə, əgər siz belə düşünürsünüz ki, Türkün evi yıxılıbdır, əgər bu düşüncə ilə qalsanız, o yerə çatacaq. Amma əgərsə bu düşüncə ilə qabağa geçsək ki, bu şəhərdə belə ev tikənlər sizsiz. Bu ölkə, yəni İran adlı bir ölkə, Azərbaycanlının çalışmasının sayəsində ayaq üstə durubdur. Bilirsiniz, niyə siz bu fikrə çatıbsınız ki, Azərbaycanlının evi yıxılıb? Çünki başqasının evinə öz evimizdən daha çox önəm vermişik. Bəli, Azərbaycan milləti həmişə çalışan bir millət olubdur. Ona baxmayaraq ki, bəli, o imkanatlar ki, bugün Fars şəhərlərində verilib, Azərbaycana verilməyib. Bu, hamımıza aydın aşkardır ki, bizim cavanımız... Ki verilsəydi, bugün orada bəli, olmazdı bizim cavanımız. Çörək çıxatmaq üçün öz elindən, obasından ayrı düşüb, başqa yerdə çalışır. Hala telefonu alaq. Alo, buyurun. Alo, salam aleyk. Aleyküm, salam qardaşım. Buyurun. Salam qardaşım, salam. Səsiz var, buyurun. Çox sağ olun. Alo. Səsim var, yayılır səsin. Buyurun. Çox təşəkkür edirik sizin bərnamızdan. Çox sağ olun. Alo. Bağışın, bir dənə dilbaz tərana oxuyasam, məhəbbət eləsin əyə. Nə oxuyan buyurdunuz? Telefon kəsildi. Buyurun. Alo. Bəli, bu telefon da elə bir kəsildi, səhv eləməsəmsə. Mən bilmədim nə mahnısı dedi. Nə mənə, mən də düşünəmədim. Ahım qəşək başa düşmədim. Amma nə xoşbəxt insanlarıq biz ki, siz bəndərdə də belənçi bir verilişlərə baxırsınız dostlarınızla bərabər və özünüzə zəhmət verirsiniz o qədər yorğunluqla, o qədər çətinliklə, o qədər işlə telefon eləyirsiniz, bizlərlə danışırsınız. Madam belənçi bir ilgi var Azərbaycanlıların ortasında, bu ev heç zaman yıxılmayacaq. Bu anlamda baxaq. Bax, Azərbaycan milləti dedik, həmkə çalışqan bir milləti, Türk milləti. Belə dedik də, öz elində, obasında o olduğu imkanat olmasa da, o çörək çıxatmaq üçün belə dünyanın hər arasında da gedir və çıxardır, gətirir və o kişiliyi var, o gücü var ki, hər yerdə başını saxlayır. Bu, aydın aşkar hamıya sabit olunmuş bir məsələdir. Amma gəlin bu baxımdan baxaq. Yaxşı, söz elə buradadır mənim əziz dostum. Bir el ki, bir millət ki, öz qıçının üstündə durmağa başarır və çalışır hər hara getsin, tam möhtac olmasın namərdə, hesabla bu, o enerjisin, potensiyelin, gücün öz torpağına qoysa, gör torpağı necə abad olar. Ki, getməyə başqa yerə, öz torpağında olar. Bəli, telefonumuz var. Buyurun, əlo, buyurun. Səlam. Əlo, səlam. Əleyküm salam, qardaş. Buyurun. Alo. Səhsiz var, əzizim. Buyurun. Alo. Alo, yəqin bizim səsimiz gəlmir. Salam. Axşam xeyir olsun, Adil bəy. Alo. Çox sağ ol, əzizim. Yaşayasan səni. Axşam xeyir olsun. Keyfi əhval, Adil bəy. Çox sağ ol, yaşayasın sizi. Alo. Əzər bazında salam. Buyur, əzizim. Axşam xeyir olsun. Adil bəy, bir də nə mahnı sevdim paralar adı. Buyur, buyur, nə mahnısı? Şamlı kəndin nə var, oxudur, gəmzə. Bir də buyurun.
Mahnının adı ne? Şahpa kendinde okudur ülemize mahnı araz arazı. Kulak aktifli oza. Şahpa Araz araz Han araz. Bəli, bəli. Şahpa kendine gelmişti, teşvik etmişti. Eşk olsun. Hello. O Şamba kendine sağ olsunlar. Şamba kendine gelmişti de. Bəli, bəli. Bəli, o Mahnışan mahalında. Bəli, bəli. Oğlanız gelmişti yanıma. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Tanıyorsunuz. Eşk olsun sizlere. Çok sağ olun. Yaşayasınız. Çok sağ olun. Sağ olun. Var bir tane Mahnı Ömer'i de bakın arada arazdan. Bəli, bəli, bəli. Göz üstü əzizim. Verilişimizin o fırsat versə, hətmən Araz Araz Xan Araz mahnısında oxuyacağım siz için. Çox sağ ol. Başka bir telefon. Təşəkkür edirəm əziz dostlardan və eşq olsun Mahnışan mahalına. Axşamınız xeyir, buyuruz. Səlam əleyküm. Əleyküm səlam. Sənə səlam deyirəm, Hədər. Tanımaza selam deyirəm. Çok sağ olun. Sağ olas. Ve bir mövzuya izafi istəyirəm katılam. Elbette bu mövzuza o mərbut olan deyir. İlham Əliyev, aziz bizim İlham Əliyevimiz, reis durumumuz bir qəşək fərman veribdi. O fərmanda budur ki, Rus mürtəcəhlərinin və İran mürtəcəhlərinin qabağını ala dəstur verib ki, hər kəsin iki milliyyəti var, ərz olsun, ya oranın, o keşif, o ayrı ölkənin zarın qəbul etsin, vətəndaşlığın, ya Bakının seçmək tərəfindəndir. Yəni, çünki Rus həm deyib, öbürü məmləşətlərə və istilah dərəncə deyib, istəyirəm mən öz bu vətəndaşlarımdan burada yəli olam. Dər həqiqət tecavüzdür da, o doğuzların evet. Tecavüzüdür. Bilib də İranın da yalancı komünistləri tazələ Putin'dən də himayət edir. Odur ki, mən İlham Əliyevdən təşəkkür edirəm. Gərək bu fərmanı bundan qabaq verirdi. Əlbəttə məsləhət dindi veribdi. Çox gözəl bir, çox qəşək bir fərmandı. Yəni o əcnəbilərin qabağın alıb sağ olasan, sağ olasan bütün bu gözəl bərnamızdan və bu qardaşlarımız, bacılarımızdakı zəng eləyir. Hey deməsin, əlo, əlo üçün bir zamanda fəhs olmursaq. Düzdür, uzaq bir məsafət var. Çox sağ ol, yaşayasınız bu gözəl xəbərə görə ki, və elə dediniz və paylaşdıq bütün tamaşaçılarla. Çox sağ ol. Sağ olasınız ki, bu səmimiyyətlə, bu gözəl danışıq ləhni ilə önəmli bildiğiniz bilgiləri dostlarla paylaşsınız. Bizdən də sizə və ailəzə çox səlamlar olsun. Bu çapdıran türkdür. Bəli, çapdıran türk emailinin adıdır. O emailinə yollayıblar. Bu şeiri dostlar dostlardan biri dediyimiz kimi çapdıran türk emailinin adı ilə yollayıb bizə. Bəlkə bu günə ithaf edir bu şeiri bəli bütün dostlarda olanlara. Bu gün dostlaqda çətinlik çəkən və canlarından belə vaz keçən dostlarımıza ithaf eləyib və biz də onun tərəfindən bunu deyirik. Suç olmadan dostlaqlarda qalmışam, heç bilmirəm nədən yaxalanmışam. Ömrüm keçir bir qara bulud kimi, yurduma yağmağı arzulamışam. Yağı gündə gəlib önümdə durur, işkəncə etməyi əmir buyurur. Sarsıtmaq istəyir çətinliklərdən,
məni yoldan çıxartmağa güc vurur. Qansız, amansız necə can atırsan, etmə yağı sonda peşman olursan, əl qolum bağlıdır məni əzirsən, qolum açıq olsa qurdu tanırsan. Türkəm mən, türk elidir dayağım. Dönməz geri polat kimi ayağım. Sanırsan mı işkencədən qorxuram? Sanırsan mı işkencədən qorxuram? Mən ölərsəmsə ucaqlayar torpağım. Qorxum yoxdur yaralardan, ağrıdan. Yorulmaram dostaqlardan, yağıdan. Gələcəklər bizimkidir, əmin ol. Gələcəklər bizimkidir, əmin ol. Yurdum üçün keçmişəm öz canımdan. Sağ olsun bəzi seyircimizi və bu gözəl şeiri işi zəhmət çəkib, e-mail ilə yollayıblar. Sağ olsunlar. Bəli, mən Ədər xanım. Bir zakaz da var idi, elə e-maillərdən və neçə yerdən deyilə bu gəlmişdi. Dostlar işarə eləmişlər o birlik məsələsinə, o birlik ki, keçənlərdə əziz seyircilər təqribən şahid olurlar ki, bəli, böyüklərimiz, axsaqqəllərimiz, hərəkətimizin öndə gedənləri ki, eləyə bilirlər bu hərəkətin səsin eşikdə olan dünyanın o siyasətçilərinə də çatdıra bilsinlər. Mən fikirləmirəm telefonumuz olan. Yox, telefonumuz. O birlikdən danışırdılar və təşəkkür eləmişlər ki, elə bu birliyə, özəlliklə elə Sayın Əhməd bəy ilə Sayın Döktür Çehri Qanunun oturumuna çox bir gözəl bir hiss yaradıb içəridə. Millətimiz birliyi həmişə sevib, millətimiz bunu bilir ki, bax, hər nə birlikdədir. Çox gözəl sözlər, zatlarla yazmışlar, təşəkkür edirəm hamısından. Və o birlik mahnısı da istəmişdilər. Yeni xalqım üz gətirib baş başa. Mən, əziz dostum, göz üstə, mən əvvəlim fürsətdə, eğersə zamanımız da icab eləsə, o mahnını da, aslında mənim öz ürəyimdən də geçir bu mahnını oxuyan üçün. Yaxşı, Həcər xanım. Bütün biz o mahnıya zada ya bir ləhzə birdən keçəmirik, birdən deyirik ki, telefon uzaq gələr, onunla kəsməz zadı. Olsa da gəlsə də olsun, eybi yox, kəsərik mahnımızı, telefonu eşidək. Amma deyirsən, bir iş görək. Bir dənə dişləmələ birlikdə əziz seyircilərin qulluğunda olaq. Sonra keçərik o zakazlar ki, gəlib mahnılar, onları dostların qulluğuna çatdırıq, olduq qulluqlarında eləyə bilək ki, o zaman da çox önəmlidir. Çünki hər verilişin bilirsiniz ki, bir zamanı var, o zamana kimin, əgərsə fürsətimiz olsa, onları da yerinə çatdıracaq əziz seyircilər. Şeir rəhmətlik alma sildirimləndi. Bir gülşən düzəttim, gülün el aldı. Bir tək qunçəsini dərə bilmədim. Bir baxca saldırdım, gəldi sel aldı. Əmək meyvəsini görə bilmədim. Sanma getməz başımdan bu qusutlu bulutlar, ıldırım tək fuğda yenə çağacağam mən, gözləri uzaq yolu gözləyən şanlıya, zəfərlərdən rəng alan bir gül taxacağam mən, zəfərlərdən rəng alan bir gül taxacağam mən. Canan can dedim, uzağa düşdüm, dosta bel bağladım, tuzağa düşdüm,
efsunlanmış kızıl bir tora düştüm. Birlik dileğine erebilmedim. Oradadır varlığım beşiki mezarımda. Oradadır gençliğim de, eşkim de, baharım da. Hala titreyir adı solgun dodağlarımda. Özümü ateşinde bir gün yakacağım ben. Özümü ateşinde bir gün yakacağım ben. Ben bakarken o sevdiğim doğuya, sen ortak ol bu içtiğim ağıya. Orada bir gelin var ki kaldı yağıya. Onu bir doyunca sarabilmedim. Söyleyin o yurdumu çeyleyen imansıza. Değmesin otelleri perişan duran kıza. Bir gün bir gün könül kaptırıp dal çevren o kıza. Coşkun nehirler kim orada kaçacağım ben. Coşkun nehirler kim orada axacağam mən. Bu çırpınan qəlb onun, bu tək can onun, damarlarımda, damarlarımdakı axan qan onun, könlümü coşduran bu iman onun, mən özgəyə könül verə bilmədim. Ah, o vətən, o yurdum, o taysız cənnət bir ölkə, onsuz yaşamaq məncə irgənc bir ləkə, onsuz hər şey əfsanə, hər şey bir kölgə, onsuz xilqətdən ilham alamadım, neyləyim? Verin mənə yurdumu, verin mənə yurdumu, şuraq olsun, dağ olsun, ayaqlarımda zəncir, düşdüküm bir ağ olsun, mən ölərsəm yolunda, sevənləri sağ olsun, özümü toprağına sürtəmədim, neyləyim? Gedib, gedib yeşil qoynuna girəmədim. Neyləyim? Sağ olasınız, yaşasınız, sağ ol Həcər. Verilişimizin, bəli, yavaş-yavaş o sonuna yaxınlaşırıq. Ona görə o əziz zəng açan dostlarımızdan çox-çox təşəkkür edirəm. Və Rauf bəydən elə bunu istərdim ki, də buradan bu yana bu ləhzədən telefon almayaq ta... Artıq bütün seyircilərimizin az vaxt qalsa da qulluqlarında ola bilək. Buyur Əcəl. Yenə də bir şeir, Əli bəy Cavad burdan. Gözlə, yolumu gözlə, gəlib səndə gəzərəm qapı-qapı. Küçə küçə. Gözlə, yolumu gözlə, gəlib səndə gəzərəm qapı qapı, küçə küçə. Neçə gündüz, neçə gecə. Ürəyində sözün varsa saxla hələ. Saxla gələcəyim gün. Qorxma neçəmin dərd, səni yandırsa da dönə-dönə. Dəniz qırağından axır, su çiləyir xəzər sənə. Gözlə, yolumu gözlə. Görüşünə geciksəm, çox da məni qınama. Görüşünə geciksəm, çox da məni qınama. Bir gün görərsən, səssiz göydən ənnəm bağrına. Bəlkə, bəlkə də elə nə bilə, nə bilmək, işdən evə qayıdan adicə bir fəhlə tək. Gündən bir azca qalmış, ya da ki qaş qaralmış, yetirərəm özümü.
geceni o geniş koynunda uyuyaram. Seher tezden durarken xumar yuxulu gözünü öz elimle yuyaram. Senden bir an ayrılıp sürünnem Xəzərə doğru. Üşüyerem küləyine yine de qayıdıb hoparam ürəyinə. Gözlə hələlik, gözlə. Sən toz basmış yolumu, arxayın ol, arxayın ol. Boynuna bir gün salla kolumu. Gözlə, sən toz basmış yolumu, arxayın ol. Boynuna bir gün sallam oğlum. Yenə xalqım üz gətirib baş başa, qardaş verir birlik əlin qardaşa. Yenə xalqım üz gətirib baş başa, qardaş verir birlik əlin qardaşa. Gör də gözəl söz deyibdir babalar, gör də gözəl söz deyibdir babalar. Az yaşa insan yaşa, azad yaşa. Az yaşa insan yaşa, azad yaşa. Biz Türkler yine eldir olur Məllikləri atıb başdan bir oldu, rişə saldıq çökmər kedib tir oldu. Məllikləri atıb başdan bir oldu, rişə saldıq çökmər kedib tir oldu. Bir fikr edib, bir fikr edib, bir söz deyib, bir baxdıq. Bir fikr edib, bir söz deyib, bir baxdıq. Ölkələrdə baş qaldıran şer oldu, ölkelerde baş kaldıran şer oldu. Biz Türkler yine tufan salarız biz, yine el bir olarız biz. Aydın fikir, aydın bakış, aydın söz. Aydın aylar, aydın iller, aydın göz. Gelecekler bizimkidir, bizimki. Bu da gelir, bu da geçer elimde. Bu da gelir, bu da geçer elimde. Biz
başlar yine tufan salar biz. Yine elbir olarız biz. Dağ yerden sil keleder el gücü. Bellidir ki elin gücü sel gücü. Dağ yerden sil keleder el gücü. Bellidir ki elin gücü sel gücü. Zülmün kökü şah kalanar bu sesten. Zülmün kökü şah kalanar bu sesten. Vulkan gücü, tufan gücü, yel gücü. Yel gücü, vulkan gücü, tufan gücü. Tükler yine tufan salar biz, yine el bir olarız biz. Birlik namına, birlik eşkine, eşk olsun o birliği sevenler, eşk olsun birliğe teref edenler. Gelsin bütün halkımıza birlik. Ve eşk olsun Ustad Cəfər Şimin şairlerimiz ki, birliğe doğru her zaman çağrışları var. Çox sağ olun, yaşasız o verilişin sonuna demək yaxınlaşırıq. Bəli, bu yayım otağından elə işarə edilir ki, təqribən vaxtın sonuna çatmışıq. Mən, necə deyirlər, bəlkə bir 5 dəqiqədə elə yeri olmuşsa, əgər vaxt ala bildiksə, son mahnını Andolsun mahnı ilə, əziz seyircilərlə istərdim xudahafizləşək, ayrılaq, hələlik. Rauf bəy bu zamanı bizə verdilər, təşəkkür edirik. Siz buyururuz ki, daha artıq... Tamam, oldu, yaşayasız. Bir mahnı ilə, bilmirəm, nə qədər vaxt verdilər bizə? Yaxşı. Mən o əziz seyircimizdəki bir zəng açmışdı, onun sözündə yerə salmayaq, bəlkə çox kuplet yox, bəlkə elə bir kuplet ya iki kuplet də araz-arazdan çalaq, araz-araz, xan-araz, sonra mandolçu mahnısı ilə qutarıq verişimiz inşallah. Thank you.
de buz üstte kebap yanar kez üstte arad üstte buz üstte kebap yanar kez üstte vay beni öldürsünler danış türküm söz üstte vay beni öldürsünler danış türküm söz üstte. Sağ olsun aziz seyircilerimiz. İnşallah bu Araz'da bir sudu. Ne demek Araz? Bir golü Araz elisesin bir sözü var. Bu bir bereketti. Hem o tarafa hem bu tarafa. Onu o yanasan demek daha bir şehirde gelipti. Herhalde böyle bereketti. İnşallah o birlikte gelir kabaka. O katışımda olar. Bu mahnı hem isteği olan dostumuza hem bütün Azerbaycan'a gelsin. Özellikle güzel çiçek balamız Araz'a ki o güzel çiçek ama kocaman üreğiyle Azerbaycan'ın nağarasını ne güzel çalır. Yaşayasınız. Vidalaşmak. Bəli, əziz seyirciler, vaxtımızın verilişin sonuydu.
gəl danışaq verilişinin sonuydu, həm də bugünkü verilişin sonuna çatdıq. İnşallah başqa bir proqramlarda çalışacaq, qulluğunuzda olaq, başqa bir şəkildə. O görüşlərə qədər sizi Allaha tapşırırıq. Sağ qalın, sağ yaşayın. Hər zamançı kimin bizi mənəvi himayətlərinizdən məhrum qoymayacaqsınız, buna inanırıq. Haqqınızı həlal edib dualarınızı bizdən əsirgəməyin. Amin. Sağ qalıb, sağ yaşayasınız. Çox sağ olun.